Paytaxtın Xətai rayonundakı 263 sayılı məktəbdə sağlam həyat tərzi seç, sağlam yaşa adlı tədbir keçirilib. Tədbirdə müəllim və şagirdlərlə yanaşı valideynlər də iştirak ediblər. Çıxışçılar bildiriblər ki, sağlamlıq əsl sərvətdir. Sağlam olmaq üçün pis vərdişlərdən imtina etmək, hər gün azı 1 saat bədən tərbiyəsi ilə məşğul olmaq, qidalanma rejiminə və sanitariya qaydalarına riayət etmək vacibdir. Şagirdlərə narkotiklərin, siqaretin, erkən nigahın ziyanları barədə də ətraflı məlumat verilib. Bəzən olur ki, bilərəkdən və yaxud da bilməyərəkdən sağlamlığımıza biz ziyan vururuq. Və bu ziyanın daxilinə zərərli vərdişlər, pis vərdişlər, erkən nigah, sağlam qurulmayan ailələr, qidalanma və yaxud da ki, qida rasionumuza daxil etdiyimiz bəzi qidalar, bunlar hamısı bəzən sağlamlığımıza ziyan vururlar. Və buna görə də tədbirimizin məqsədi uşaqlara bunları aşılamaq, sağlamlığımızı necə qorumaq, bunlar haqqında məlumat verməkdir.